ATV telekanalı tamaşaçılarını daim maraqlı layihələrlə sevindirməyə çalışır. Belə layihələrdən biri də səhnə layihəsidir. Layihənin müəllifi tanınmış rejissor Ələkbər Tağızadə, aparıcısı xalq artisti Fəxrəddin Manafovdur. Dünya və Azərbaycan teatr tarixinə fərqli baxış. Teatr salnaməsinə adlarını qızıl hərflərlə yazan böyük aktyorlar haqqında indiyə qədər bilmədiklərimiz. Dram əsər ilə musiqinin ahəngdar sintezi, ölməz əsər və tamaşaların cəmiyyətə mənəvi təsirindən bəhs edən səhnə layihəsində ATV daha bir yeniliyə imza atıb. Tamaşaçılara dünya şöhrətli bəstəkar, İslam dünyasında ilk operanın banisi Üzeyir Hacıbəylinin O Olmasın Bu Olsun operettası ən son quruluşda təqdim ediləcək. Tamaşa Azərbaycan Dövlət Akademik Musiqili Teatrının səhnəsində lentə alınıb, Üzeyir bəyin ölməz qəhrəmanlarından olan Məşədi İbadın başına gələnləri aprelin 14-ü saat 23:30-da səhnə verilişindən dərhal sonra izləyə biləcəksiniz. Bu, ATV-nin Azərbaycan klassik musiqisinin və milli mədəniyyətinin təbliğinə xidmət edən layihələrindən biridir. Daim yeniliklərlə görüşünüzə gələn ATV kanalının peşəkar teatrımızı sizə tanıdan bu layihəni izləməyi unutmayın.